Qarabağ Çempionlar Liqasının qrup mərhələsinin 3-cü turunda İspaniyanın Atletico klubunu qəbul edib. Qarşılaşmanı izləyənlər arasında Maoqli ləqəbli məşhur Azərbaycan kickboksçusu Zabit Səmədov da olub. Səmədov klubun rəsmi saytına verdiyi açıqlamada bunları qeyd edib. Qarabağ bizim fəxrimizdir. Burada olmaqdan qurur duyuram. Müstəqillik günündə Azərbaycanda Çempionlar Liqasının keçirilməsi iki qat bayramdır. Ölkəmizdə əsl futbol ab-havası yaşanır. Buna görə də Qarabağa təşəkkürümü bildirirəm. Nəticədən asılı olmayaraq Qarabağa sona qədər dəstək olacağım. Döyüşçü Instagram səhifəsində oyundan şəkillər paylaşıb. O, Qarabağ klubunun soyunma geyinmə otağına düşüb, Zabit Səmədov klubun rəhbərliyi və baş məhzisi Qurban Qurbanov ilə görüşüb. Orxan Şirinli, ŞOTV. Audio Jungle.